Ermənistan tərəfi şərti dövlət sərhədində Rus zülməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində olan hərbi birləşmələri vasitəsilə ardıcıl olaraq təxribatlar törədir. Qarşı tərəf Kəlbəcər-Laçın istiqamətində ordumuzun mövqelərini atəşə tutmaqla Azərbaycanı da təxribata cəlb etməyi düşünür. Bununla Rus zülməramları qarşısında tələb qoyulmalıdır. Azərbaycanın tələbi olmalıdır ki, zülməramların müvəqqəti məsuliyyət zonasındakı erməni silahlı birləşmələrinin fəaliyyətinə son qoyulsun. Əks halda bütün məsuliyyət onların üzərində qalacaq. Bunu Teleqrafkoma hərbi ekspert Polkovnik Hüseyin Cəfərov deyib. O qeyd edib ki, Qarabağda separatçıların rəhbərliyində dəyişiklik olacağı, Arayik Arutyunyanın Ruben Vardanyanla əvəzlənəcəyi ilə bağlı fikirlər dolaşır. Stat. Qarşı tərəf maksimum dərəcədə çalışır ki, Azərbaycan bu təxribatlara cavab versin. Bunun da nəticəsində itkilər olsun. Vaxt 2025-ci ilə doğru yaxınlaşdıqca, Rusiyanın burada açıq narahatlığı özünü göstərir. Bu, sanki Rus zülməramları üçün bir əcəl saatına çevrilib. Polkovnik hesab edir ki, erməni tərəfi hər gün təxribat arealını genişləndirir. Stat. Ermənistan əslində bununla sülh prosesində zərrə qədər maraqlı olmadığını göstərir. Burada Rusiya tərəflərin sülh müqaviləsindən uzaqlaşması üçün əlindən gələni edir. Bunun fonunda Azərbaycanla Ermənistan arasında yeni toqquşmanın olması artıq qaçılmaz görünür. Hüseyin Cəfərov son hərbi toqquşmaların Ermənistanı sülhə məcbur etmə əməliyyatları olacağını söyləyib. Stat. Ermənistan və Rusların təxribatları bunu daha da yaxınlaşdırır. Sentyabr ayında belə bir hərbi qarşıdurmanın baş verməsi ehtimalı daha da güclənir. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.